Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bugünləri sizə hazırlayacağım video məhz bu oyun haqqındadır. Hansı ki Pirate Cash və yaxud da Pirate Wings oyunu haqqındadır. Bu oyun haqqında əsasən bu oyun bizi sosial şəbəkələrdən və əsasən də YouTube-dan tanışdı. Çünki bloggerlər və YouTuberlər bu oyun haqqında çox videolar paylaşıb, çox məlumat verirlər. Və videoları izləyərkən, rey bölməsində yazılan şərhləri izləyərkən hamının yetərli qədər bu oyun haqqında məlumat verilməməsi narazıçılığı və bu oyundan kurulma olmaması kimi bir narazılıqlar var idi və onları aydınlığa gətirmək istəyirəm. Gördüyünüz kimi bu oyunu mən yüklədim, ilk dəfə idi bugün yüklədim. Yükləyərkən bizə 100 gold coin verir, verdiyi gold coinlə də hər coin üçün də bir dəfə bu çarxı çevirib spin etmək olur. Yəni gördüyünüz kimi mən 1-2 dəfə yoxlamışam, yəni 100 coin-i çevirdim, sonradan yenə bonuslar aldım və hazırda balansımda $28.78 pul yığılıbdır. Deməli, burada çarxın özəlliyi nədir? Burada cash düşəndə sizə pul verir, burada sandıqca var, hədiyyəli sandıqçalar, boşluqda olur, tiket var, gold olduğu üçün yenidən sizə çevirmək, belə coin verir. Bir də ki, burada tiket və joker haqları var. Tiketi çevirdiyiniz zaman burada güya bir loteriya keçirilir. Haradasa 6 saat 35 dəqiqə qalıb loteriyanın başlamağına və uduş fondu $420-dır. Və loteriya başlayana qədər bu haradasa $550-560 təşkil edir. Və aşağıda da 3.335.121 kuponun tiketin olduğu görünür. Belə deyim, burada sadəcə olaraq iş çarxı fırladı və burada saytın qazancı nədəndir? Niyə bu, yəni güya ki, bu pulu paylayırlar bizlərə? Çünki fırlatdığınız zaman, saytdan istifadə etdiyiniz zaman cürbəcür reklamlar gəlir. Yəni reklamlar gəlir və onun müqabilində bu saytın qurucuları müəyyən bir pullar qazanırlar. Və burada da belə deyim, referral linklər var, hansı ki dostunuzu öz referral linkinizdən cəlb edə bilərsiniz. Burada adi link yazılan hissə var ki, hansı ki bura daxil oluruq. Burada sizə reklamlar göstərir. Yəni ki, bir coin verir 20 saniyə bu reklamı izləmək, bir coin verir 20 saniyə müxtəlif reklamları izləmək. Ondan başqa referral, bildiyiniz referaldır. Duellər var ki, hansı ki coin qarşılığında bir-birinizdən yarış edirsiniz. Jackpot həmin o loteriyanın düşü deməkdir. Bir də offers-ə giririk. Görək offers-də nə var. Offers-də də bu müəyyən proqramlar sizə verir ki, onları yükləyərək coin əldə edə bilərsiniz. Məsələn, Apple musiqi var ki, 5 coin verir. Your Surveys var ki, 85 coin verir və şərtlər var. Şərtlər var ki, nə eləməlisiniz? Müəyyən bir proqramı deyir ki, 10 gün istifadə elə, 21 gün istifadə elə və yaxud da nəsə missiyalar verir. Keçək əsas mərhələyə, başlayaq spin etməyə. Başlayırıq spin etməyə və gördüyünüz gibi reklamlar açılır. Bir tiket verdi, loteriya tiketi verdi bizə. Yenidən spin edirik. Boş çıxdı. Yenə boş çıxdı. Joker verir. Deməli, bu nə deməkdir? 3 ard-arda joker çıxararsanız sizə 1000 jackpot loteriyası verir. Yəni, tiket verir. Və xəzinə çıxır, birini seçməliyik, birini seçirik və boş çıxır. Həmiş olduğu kimi. Aha, bu 11 sent. Yenə joker çıxdı, amma heç bir şey kəsbələmir. Yenə bu loteriya kuponu. Yenə boş. Yenə bir kupon. Və dostlar, deməli videonun sonuna kimi izləyin, sonda sizə çox lazım, əhəmiyyətli bir məlumat verəcəm. Həqiqətən də bu sayt pul ödəyir, mədəmirmi, yəni 8 çeviri qaldı, 8 dəvədə çıxmadım, sonra sizə məlumat verəcəm. Bu kupon bölməsini deyim ki, mən burada haradasa loteriya başlamamışdan əvvəl 4000 nə qədərsə kuponum var idi və heç bir şey qazanmadım. Yəni,
Sonunda sayt haqqında fikirlərimi və dəqiq olaraq məlumat verəcəm. Bilirik ki, 2 sent kazandıq. Bəli dostlar, 2 çevre haqqımız qaldı və bu çevrelerden sonra sizə çox gerekli bir məlumat verəcəm bu sayt haqqında. Həqiqətən də bu sayt pul ödəyir. Həqiqətən də burada qazanmalar var. Yenə bir fon və haqqımız bitdi. Deməli dostlar, sizə öz fikirlərimi izah eləmək istəyirəm və araşdırdım, yoxladım, yəni özüm saytda bugün qeydiyyatdan keçdim və gördüyünüz kimi 29 dollar 51 sentim var artıq. Və bu sistem necə irəliləyir və necə insanları dolandırırlar, onu deyim sizə. Burada qeyd olunub ki, minimum 100, 200 və 300 dollar pul çıxarmaq olur və pulu da Payer hesabımıza. Yəni Payer hesabı da ki, yəqin ki, bir çoxumuzun məlumatı var. Payer hesabına ancaq atmaq olur. Payer hesabı haqqında məlumatı bir sonraki videoya saxlayaraq, əgər məlumatlı deyilsinizsə, yəni indi sizə izah eləmək istədiyim bu saytın dolandırıcı bir sayt olması haqqındadır. Yəni YouTube-da qarşınıza yüzlərlə bu cür videolar çıxır. Azərbaycanlı türk video bloqerlərinin çəkdiyi, YouTuberlərin çəkdiyi videolar çıxır və mənə çatmayan bir şey var. Yəni bunu yoxlayan insanlar həmən an çəkib paylaşır, altı öz referal linklərini qoyurlar və pul qazana bilməyən heç bir nəfər də olsun belə yoxdur və heç biri də yazmır ki və ya videonu qaldırmır və yaxud da yazmır ki ay dostlar, bu videoda, bu saytda pul qazanmaq deyə bir şey yoxdur, saxtakarlıqla məşğuldurlar və bunu niyə etmirlər mənə çatmır. Çünki burada məqsəd nədir? Burada siz 100 dollar toplasanız, onu Payer hesabına götürə bilərsiniz. Lakin 100 dollar toplamaq mümkün deyil. Mən araşdırdım, yoxladım. 70-80 dollara çatandan sonra 70-80 dollar üzəri çarxı fırladığında belə pul qazanmaq mümkün olmur. Pul düşəndə spin edirsiniz, cash düşür və sizə 1 və yaxud 2 sent verir. İnsanlar var ki, deyir ki, 98 dollara qədər pul qazandım, ondan sonra nə qədər milyon dəfə spin etsəm də mənə heç bir şey, 1 sent belə oradan pul qazana bilmədim. Bu saytın məqsədi sırf bizim, sizin hamımızın üzərindən, insanların üzərindən pul qazanmaqdır. Və burada bizi alladan onlar deyil, bizim özümüz özümüzə alladıraq. Hər hansı bir YouTuber bu saytdan haqqında tanış olandan sonra heç bir təsdiq tapmamış, əmin olmamış ki, bu sayt həqiqətən də pul ödəyir, video çəkib paylaşırlar. Yüzlərlə və ki, minlərlə video var. Buyurun, bir-bir hamısına baxın. Görün, hansısa biri bu saytdan pul qazandığı barədə video çəkibmi? Hamı da deyir ki, başlamışıq, altda referal linkimizi qeyd eləmişik, qeydiyyatdan keçin, başlayın, pul qazananda, pul çıxarış edəndə də video çəkib sizə paylaşacaq. Amma heç biri sözlərinin üstündə durmurlar, sonradan videolar çəkmirlər, çünki qazanmırlar. Və heç olmasa rəy bölməsində yazan insanlara da məlumat vermirlər ki, bu video dolandırıcı bir şeydir. Yəni bundan istifadə eləməyin, vaxt itkisinə səbəb olur. Boş-boşuna reklamlar gəlir və sayt nədən qazandı? Burada göstərdiyim kimi, siz ofer seçirsiniz, müxtəlif proqramlar var, onları yükləyirsiniz, sayt ondan pul qazanır, saytın administrasiyası. Linkə girirsiniz, müxtəlif reklamlar izləyirsiniz və çarxı fırlada fırlada ekrana reklamlar gəlir. Siz onları izlədikcə bu insanlar pul qazanırlar. Amma siz burdan heç bir şey qazanmırsınız və qazanı da bilməzsiniz. Mümkün deyil, hələ elə bir insan yoxdur ki, burdan pul qazansın. Amma bu getdikcə yayılır, hər önünə çıxan, belə deyim də, nə qədər düşüncəsiz bir insan olmalısan ki, yaxşı tutaq ki, bugün mən bunu gördüm və paylaşdım. Referal yığmaq üçün bunu paylaşıram, izləyicilərim baxır və qeydiyyatdan keçirlər. Axı, mən görürəm ki, bu məni dolandırır. Bu barədə də bir video çəkib paylaşmalar ki, inanmayın, yalandır, dolandırıcı bir saytdır. Yəni, sizə bu barədə məlumat vermək istədim, ətraflı telefonumla video çəkib sizə ekran qeyd etsilə video çəkib göstərmək istədim ki, yəni budur, araşdırmışam, dəqiqliklə 100% deyə bilərəm ki, burdan bir nəfər belə olsun 100 dollar qazanmayıb və 98 dollar hesabında pul olan insan deyir ki,
Mən 20 günə, 20 günə yaxın bir müddətdə $98 əldə elədim. Ondan sonra 2 ay müddətinə, 50 neçə gün müddətinə, hər gün bəlkə də deyir milyon dəfə fırladmışam bu tarxı, amma 1 sent belə olsun qazanmamışam. Yəni dolandırıcılıqla məşğuldular, aldadılar və aldanmayın. Bu videonu paylaşmağını da seçməkdə də məqsədim oldu ki, yəni hər kəs məlumatlı olsun. Oynayanlar varsa da, kiməsə tövsiyə edənlər varsa da, edənlər varsa da etməsinlər. Çünki bu sayt dolandırıcılığına məşğuldur və bunun kimi saytlar milyonlarladır. Milyonlarla belə sayt var və bu saytların ən çox qazanc yeri Hindistan, Azərbaycan, Türkiyə və belə insanların düşüncə cəhətdən qıtlığı yaşadığı bir dövlətlərdir. Yeni videolarımızda görüşənəcən.